Tacikistanın paytaxtı Düşənbə şəhərindən salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun. Biz hazırda Tacikistan Respublikası Dövlət İqamətgahının qarşısındayıq. Və bu dəqiqələrdə Milli Məclisin sədri Sahibə Qafarova Tacikistan Ali Milli Məclisinin Nümayəndələr Palatasının sədri Zokirzadə Muhammad Tahir ilə görüşdədi. Və rəsmi səfər çərçivəsində Milli Məclisin sədri Sahibə Qafarova səhər saatlarında ilk olaraq Tacikistan Ali Milli Məclisin sədri Rustam Emomali ilə görüşüb. Görüş əvvəlcə təkbətək baş tutub, daha sonra nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibli görüş reallaşdırılıb. Görüşdə ölkələr arasında əlaqələrin inkişafı, xüsusilə parlamentlər arası əlaqələrin inkişafı ilə bağlı geniş fikir mübadiləsi aparılıb. Sahibə Qafarova həmçinin Tacikistan Respublikasının prezidenti Emomali Rahman ilə də görüşüb və onu da nəzərinizə çatdıraq ki, bütün bu görüşlər yekunlaşdıqdan sonra Sahibə Qafarovanın başçılıq etdiyi nümayəndə heyəti Azərbaycanın Tacikistanda yerləşən səfirliyinin binasına gedəcəklər və səfirliyin binası ilə tanışlıq nəzərdə tutulub. Və ayın 10-undan başlanan rəsmi səfər beləliklə bugün axşam saatlarında yekunlaşacaq. Belə, çatdırmaq istədiyimiz məlumatlar bunlar idi.